f(x) funksiyası sabit funksiya olarsa f4 hesablayın. Sabit funksiya olduğu üçün, yəni sabit funksiya, məsəl üçün, indi bərabərdir 5 şəklindədir. Yəni burada x kvadratının və x-in əmsalları 0-a bərabər olmalıdır. Yəni 3a çıx 6 bərabərdir 0. Həmçinin ab çıxılsın 8 bərabərdir 0 şərti ödənməlidir. Birinci tənlikdən a-nın 2-yə bərabər olduğunu aldıq və 2b çıxılsın 8 bərabərdir 0 olarsa, 2b bərabərdir 8, b bərabərdir 4 olar. Deməli, fx sabit funksiyadır və bu zaman bu hissələr 0-a bərabər olduğu üçün cavab 2a üstə gəlsin 3b şəklində verilməlidir. 2 vurulsun 2 üstə gəlsin 3 vurulsun 4. 4 üstə gəl 12, 16-ya bərabər olar. Deməli, F4-ün də cavabı 16 olacaqdır. F4 bərabərdir 16. Sabit funksiyanın bütün ədəd oxunda qiyməti eynidir, dəyişməz qalır.